Şəmkirdə iki nəfərin ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax-Gürcüstan magistral yolunun rayonun Sabirkənd kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, hərəkətdə olan Niva ilə ağır tonajlı DAF markalı yük avtomobili toqquşub. Qəza zamanı Nivanın sürücüsü 1967-ci il təvəllüdlü Abbasov Xəqani İslamoğlu və sərnişin 1964-cü il təvəllüdlü Vəliyev Eyvaz Nurqələmoğlu hadisə yerində dünyasını dəyişib. Qeyd edək ki, qəzada ölən Eyvaz Vəliyev rayonun Dəllər qəsəbəsi Zaur Abbasov adına tam orta məktəbin direktorudur. Faktla bağlı Baş Dövlət Yol Polisi İdarəsində araşdırma aparılır.